İranın Azərbaycandakı səfirliyinin 4 əməkdaşı isə arzu olunmaz şəxs elan edilib. Səfir Seyid Abbas Musəvi Azərbaycan Xarici İşlər Nazirliyinə çağırılıb. Görüşdə İran səfirinə son zamanlar ölkəsi tərəfindən Azərbaycana münasibətdə nümayiş etdirilən təxribat xarakterli fəaliyyətə görə qəti narazılıq bildirilib. Səfirliyin 4 əməkdaşının diplomatik statusu uyğun olmayan və diplomatik əlaqələr haqqında 1961-ci il Viyana Konvensiyası ilə ziddiyyət təşkil edən fəaliyyətinə görə 48 saat ərzində Azərbaycanı tərk etməsi tələb olunub.